Komandirlərin xüsusi təyinatlı aslanlar, şəhid balkonik leytinant Şirovanlar və şəhid mayor Miçayla Vazərin uca və əziz ruhları qarşısında baş əyir. Bu misralar onları əsrlə. Haqqınızı alıb edin. Anacan, bu vüqara sığışmaz bu gözlər. Atam, başını diş tut, oğlun şəhid qardaş. Bu nə dərddir, nə həsrət. Bu vüqardır başını dönəm şəhid anası. Gözlərində doğulub, kədərində buz kəsib donan şəhid anası. Əllərindən öpürəm, qəhrəman şanlı qadın. Bir oğlunla mən olan, mənə şanlı qadın. Dilində avaz verən, ürəyində sızlayan simam şəhid anası. Sənin bağrın yorulan, ürəyin qopan yerdə kimim, şəhid anası. Sənə oğul olmalı, sözümü tutmalıyam. Qarşında baş əyməli, dilimi utmalıyam. Bir ömürlük əzabı haqqım yoxdur danışam, dinəm şəhid anası. Qoy başını çiynimə, göz yaşına məzardır sinəm şəhid anası. Bəlkə təsəlli yetməz bu minilli çağırıya. Qorxuram ana deyəm, doğma anam qarğıyar. İcazə ver diz çöküb, dizlərinin önündə sınam şəhid anası. Oğlun anamın oğlu, sən də mənim doğmaca anam, şəhid anası.